Sponsor Azad Həyat Rehabilitasiya Mərkəzi. Mərkəz salamlar dostlar. Biz Coratdayıq. Deyilənə görə narkotik satışıyla məşğul olan bir ev var. Və həmin evdə küllü miqdarda narkotik satışı gedir. Biz də gəldik burada jurnalist araşdırması aparmağa. Hal-hazırda gördüyünüz şəxs və yanındakı bir nəfərlə gedəcəklər, belə deyək də, mal almağa. Babı qapıdır, babı qapı. Vahil, oğlan yalan qapıdır, oğlan yalan qapıdır. Deməli, narkotik vasitə alındı. Bizdədir narkotik vasitə. İndi bilməyən başım çıxmır nədir bu? Kokosdur da yəqin. Hə, kokosdur. Palçıq kimi bir şeydir. Az bir miqdarda olan narkotik vasitə ailələr yıxır, anaların gözünü yaşlı qoyur. İndi çox güman ki, həmin bu ərazi ilə bağlı ciddi tədbir görüləcək. Bu cür zibili satana qarşı dövlətimiz tərəfindən ciddi tədbir görüləcək. Birinci qapıdan girənlər artıq. Bəli, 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 bəli. Qapçaları qoşun, qapçaları. Hazır saxlayın, tədbirə başlayırıq. Çınar 33, 29 am. Çınar qəbul qap. Təyin olunmuş koordinata yaxınlaşın. Diqqətli olun, çatırıq biz ora. Biz hal-hazırda gedirik hansı ki narkotik satışı ilə məşğul olan narkotacirin yaşadığı ünvana və orada Sumqayıt şəhərinin polis idarəsinin əməkdaşları ilə birlikdə əməliyyat tədbiri keçiriləcək və narkotik satan narkotacir zərərsizləşdiriləcək. Tədbirin məqsədi Azərbaycanda narkotikin kökünü kəsmək və narkotiklə bağlı mübarizəni daha da gücləndirməkdir. Aydın bir yaxınlaşma olur. Kameralar hazır eləyin. Biz başlayırıq. Ha? Ha, ha. Giririk də gələ. İkinci qrup Endurun dalıca gəlsin. Birinci qrup mənim. İşə gələndə başlayacaq. Ay sağ ol. Çəkilə gələndə olmaz. Qaydasında. Sağ ol. Qol rahat ol. Drama qapıya sürək. Mən Gürcorat abidəsini çatıram. Tədbir başladı. Yaxınlaş qapıya. Papağını götür. Yaxınlaş papağını götür. Mala gəlin. Bir kişi burada. Götür. Sakin!
Yalamığın malını da götürür. Yalak var bir şey. Daha yok. Burada ne var? Mən Sumqayışar Polis İstasinin İstinad Şöbəsi müstəntiq Bağlı Orxan Əkbəroğlu. Sumqayışar Məhkəməsinin hakimi Məmmədov Elçin Qüdrətoğlunun sədrliyi kəsilmiş məhkəmə prosesində qərar qəbul edilmişdir ki, Sumqayışar Corab qəsəbədə ev 237 ünvanında axtarış aparılsın. Ağayev Ağam Həsənbəoğlusunun əlini düşür? Oğlunu düşür. Ağayev Ağam Həsənbəoğlu haradadır? 20 yatmışdı. Bəli. Dur dayaq, dedim çay içirsən, dedi ki, yox. Bir papırı çəkdi. Dedi ki, dedim, hara gedirsən? Dedi, bayrə çıxıram. Gedim bayrə, gələcəm. Nə vaxt oldu Nisa xanım bu? 20 dəqiqə olar. Bundan 20 dəqiqə var? 20 dəqiqə. Evdə kim var sizdən başqa? Heç kim. Evinizə axtarış edəcəkdir. Buyurun, kesin qapısı. Nisa xanım, ev bundan ibarətdir. Evdə hər bir detalları axtarış edəcəyin. Divanın altına qədər şkaflar, paltar dolabı. Buyurun, başlayın. Xan, nədir bunlar? Yaxınlaşın, zəhmət olmasa. Sizin yaşadığınız mənzilin otağında deməli, 2 ədəd bir stereofon, bir üzəri skos vasitəsi skoslanmış 2 ədəd biçimdə. Ümumi kütləsinin 24.39 qram olması müəyyən edildi. Biz girdik buradan məhəliyə. Demə dostlar, qeyd edeyim ki, bugünkü tədbirdə əməliyyatda narkotacir, hansı ki narkotik satan şəxs əməliyyat zamanı qaçdı və hal-hazırda onun axtarışları davam edir. Sumqayışar Polis İdarəsinin əməkdaşları ilə birgə biz axtarışdayıq. Yaxınlaşın, deyə gedirəm. Onu da qeyd edeyim ki, dostlar, təhlükəsiz şəhər kamerasından həmin o şəxsin Opel markalı maşına minib ərazidən uzaqlaşdırdığı görünür və həmin o olduğu maşının olduğu ərazilər axtarılır, axtarışlar davam etdirilir. Yelmarın dairəsindən gəlir 118 istiqamətinə, gəlir Araz Market tərəfi, Araz tərəfdə itir maşın. Deməli, bir neçə də müşahidə olunur ki, həmin yolu qalxır. Dediyin tərəf, o paralel. Ayın 4-ü səhər baxıram, çünki başqa vaxtlar Cəsiyyədə düşür, sağ qosumda düşür, hər dəfə bir tərəfdə düşür. Həmin o vaxt. Səhər səhər oradan çıxır. Sədastor tərəfdən gəlir. Sən istiqamət ver. İstiqamət ver bizə, istiqamət ver. Biz Qubadlı Şanlıq evin qabağındayız. Qubadlı Şanlıq evin qabağındayız. Hələ baxmayın. Yanımızdadır, maşın yanında. Klient götürür. Ay, o. Maşın qabağımızdadır, maşın qabağımızdadır. Yanında qız var idi. Arxada qız var idi. Gətirin bura, biləcəkdən var. Nur, elə çox dirənmə, çox dirənmə. Ara ver, biz. Abi 20 yan bura yığdı gələn ki. Qarabağa gəlsən? Hə? Necə yaparsan? Hayzə. Hayzə. Və götür də 2 nəfər.
Bunun telefonu maşındaydı. Vallahi evde bir telefonu yok. Biraz daha atarsan ha. Çal zat var üstünde. Narkotik çekirsen yoksa satırsan? Arada bir çeşirem. İstifade etsin ha? Hem de taksi sürücülüğü eliysen ha? Ha? Sumqayıt şəhər polis idarəsinin əməkdaşlarıyla birgə əməliyyat tədbiri keçirildi və tədbir zamanı, əməliyyat zamanı narkotikin satışı ilə məşğul olan şəxs ərazidən qaçdı. İndi isə axtarışlar davam etdirilir və qaçdığı taksi sürücüsü ilə bir yerdə ərazidən uzaqlaşıb və taksi sürücüsü polis əməkdaşları tərəfindən saxlanıldı. Kadrlarda da gördünüz. İndi isə taksi sürücüsünün dediyinə görə narkotik satanı düşürdüblər bacısı ilə. Və indi isə bacısının evində axtarış əməliyyat tədbirləri başlanılır. Gedirik bacısı ilə. Boşdur. Mən gəlmirəm, özünüz axtarın. Bir otaqda hələ. Təmiz? Ev təmizdir, bəli. Açarı kimdən aldınız? Açarı bacısı gəldi, çöldədi, götdü bacısının açarı, daxil oldu evə. Baxış keçirmək üçün hal-hazırda evdə yoxdur. Axtarış davam edir. Saat neçədir? Saat hal-hazırda 23:45. Gəldik. Deməli, indi hansı əməliyyat gedir, qardaş? Ağamın axtarışını davam edir yalancıda. Aha, getdik. Yəni, dostlar, bizi izləyən izləyicilər, narkomaniyanın bağlı güclü əməliyyat tədbirləri davam etdirilir. Özü təqdim ola. Ağa, yola, nə sən bala ol? Doğum tarixi 1991-ci 25 sentyabr. Nədə yaşayırsın? Sorakta. Neçə ildə narkotikdən başqasın? 15 ildə. İstifadə etsən, ya satırsan? İstifadə. Həm də satırsan? Həm də satırsan. Gördünüz, təcili yaxınlaşın. Əgər sizin də ətrafınızda narkomaniyadan əziyyət çəkən, alkoqalizmdən əziyyət çəkən insanlar varsa, buyurub müraciət edə bilərsiniz. Azad Həyat Rehabilitasiya Mərkəzi. Nurlan, Yunus və Hikmət Azad Həyat Rehabilitasiya Mərkəzində müalicə alırlar. Nurlan, neçə vaxtı müalicə alırsan? 184 gün, 6 ay, 4 gün. Neçə vaxt idi istifadəçi idin? 14 il. 17 il ağır istifadəm olub. Bir ildir ki, ayıqam, təmizəm, şükür Allah'a. Yəni, sağalma mümkündür də. Çıxış yolu var, o da yeganə rehabilitasiya, qardaşım. Mən 25 ildir istifadə edirəm, qardaşım. Pramidol vururdu, qardaş. Laşatka, fleskublu. Burada sağalmaq olur, mümkündür. Çünki burada Allah'ın nəzəri var. İnanın, gəlin, sağalın. Kurs bizdə müalicə 6 aydır və insanlarımıza, xalqımıza müraciət edirəm ki, ümid bizi itirməyin. Azad Həyatda, rehabilitasiya mərkəzində narahat olmayın, öz evladınızı bizə etibar eləyə bilərsiniz.